Dövlət sərhədində mövqelərimiz saataşə tutulub. Müdafiə Nazirliyinin yaydığı məlumata görə Ermənistan silahlı qüvvlərinin bölmələri Dövlət sərhədinin Tovuzqala rayonunun Müsürskənd və Basarkəçər rayonunun Yuxarı Şorça yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərindən mayın 31-i axşam saatlarından iyunun biri gecə saatlarınadək Tovuz rayonunun Ağdam və Kəlbəcər rayonunun Zəyliq yaşayış məntəqələri istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərinə atıcı silahlardan təşəbbüsü bordumuzun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb.